Salam, hər vaxtınız xeyir olsun. Operatorlar mövzusuna qaldığımız yerdən davam edirik. Keçən dərsdə biz toplama və çıxma operatorları haqqında məlumat əldə etmişdik. Bugün keçəcəyimiz mövzu isə vurma və bölmə operatorlarıdır. Vurma və bölmə operatorları haqqında məlumat əldə edəcəyik, həmçinin onların üzərindən keçəcəyik. Gəlin baxaq. Eyni qaydada mən yenə A dəyişəninə bir qiymət təyin edirəm. Bir dəqiqə. Aha. Bunu edirəm 40. Və nə etdik? Baxın, sağdakı ədədi deməli A-ya mənimsətdik, yəni 20-ni A-ya mənimsətdik. Tam ədəd tipində int-ə və yenidən burada 40-ı B-yə mənimsətdik və gəldik, yenə də bir int tipi seçdik. Yenə bir dəyişənə bir ad verdik və yazdıq ki, B bölünsün A. Yəni, bölmə operatorundan istifadə edərkən bu işarədən, vurma operatorundan istifadə edərkən isə bu işarədən istifadə olunur C#-da. Gəldik, yazdıq deməli burada int A1 bərabərdir. Yəni, B-ni bölürük A-ya və alınan nəticəni mənimsədirik A1-ə. Və console write line ilə A1-i yazdırırıq, ekrana çap edirik və console read line ilə ekranımızı sabit saxlayırıq. Gəlin, cavaba baxaq. Yəni, mən B-ni, yəni 40-ı böldüm 20-yə, cavab edəcək 2. Yəni, bölmə operatorundan bu cür istifadə olunur. Gəlin, bunları dəyişək istəyirsinizsə. Gəlin, yazaq, misal üçün, 40 bölünsün. Misal üçün, mən A-nı 4 etsəm. Gəlin, bir də run edək. Baxın, 40-ı həqiqətən də 4-ə böləndə cavab 10 edir. Yəni, dediyim kimi, A-ya mən 4 verdim, B-yə 40 verdim və gəldim int. Deməli, burada int tipimi yazdım, B-ni A-ya böldüm və həmin nəticəni A1-ə mənimsətdim. Console write line ilə A1-i mən ekrana yazdırdım və console read line ilə ekranı sabit saxladım. Vurma əməliyyatı etmək istəsək əgər, baxın, sadəcə olaraq gəlib mən bu vurma operatorunun işarəsini yazmağım kifayət edir. Gəlin, baxaq. Deməli, mən burada nə etdim? Yenidən, yəni B-ni A-ya vurdum. Yəni, 40-ı 4-ə vurdum. Cavab 160 çıxacaq. Baxın. Görürsünüz. Yəni, hər hansı bir B-ni A-ya vurmaq ya A-nı B-yə vurmaq heç bir fərqi yoxdur. Yəni, bu halda heç bir fərqi yoxdur. Gəlin, ədədləri dəyişək. Bunu edək 5, bunu edək 4. Aha, baxın. Yəni, bu cür vurma və bölmə operatorundan bu cür istifadə olunur. Ümid edirəm ki, video sizlər üçün yararlı olar. Növbəti video dərslərdə görüşmək ümidi ilə hələlik.